Bu dəqiqə hal-hazırda bütün dünyanı düşündürən, ən çox Azərbaycanı düşündürən və dövlətimizi narahat edən infeksion xəstəliklərinin qarşısı alınmasıdır. Əsas infeksion xəstəlik deyəndə bir çox xəstəliklər nəzərdə tutulmalıdır. Həddindən artıq çoxdur infeksion xəstəlikləri sayanda sayıb qutarmaq olmaz. Ancaq hal-hazırda dövlətimizi və dövlətçiliyimizi və bütün dünyanı narahat eləyən əsas 5 infeksion xəstəlikdir. Bunlardan birincisi narkomaniyadır. İkincisi HIV-dir. Üçüncüsü SPID-dir. Dördüncüsü vərəmdir. Beşincisi də uriplazma, mikoplazma, papilloma. Bu xəstəliklərdir. Hansı ki, nəslin artırılmasında maneçilik törədən ya kişi partnyor tərəfindən, kişi tərəfdən, ya qadın tərəfindən pozğunluq verən bir xəstəlikdir. İnfeksion xəstəliyi hal-hazırda Respublikamızda səhiyyənin inkişafı hamının gözünün qabağındadır. Biz bilirik ki, bizim cənab prezidentimizin köməkçisi olan, ona dəstək olan onun xanımı, Mehriban xanım Əliyeva özü həkimdir. Səhiyyənin inkişafı hər ikisinin köməkliyi ilə dünya standartlarından da yüksəklərə qalxmışdır. Biz bunu nəyinə sübut eləyə bilərik? Onunla sübut eləyə bilərik ki, Azərbaycanda səhiyyənin inkişafı bir çox həddindən artıq nəinki səhiyyənin, kənd təsərrüfatının, təhsilin, bütün sahələrdə inkişafda irəlidə gedirik, səhiyyə də o cümlədən irəlidə. Xəstəxanaların tikilməsi, fabların açılması, uşaq poliklinikalarının tikilməsi, doğum evlərinin genişləndirilməsi, doğum evlərində asnaşenyaların, yəni onların aparatura ilə, hansı ki, dünya standartlarından da yüksək aparaturalar bir çox dövlətlərdə yoxdur. Mehriban xanımın köməyi ilə, İlham bəyin köməyi ilə Azərbaycana gətirilmişdir. Bu nə deməkdir? Xalqın qaydına qalmaq, xalqın sağlamlığını qorumaq. Mən şəxsən özüm böyük təşəkkürümü yetirirəm prezidentimə və onun xanımına, Mehriban xanıma. Dünyanı düşündürən bugünkü gündə dedik ki, infeksion xəstəliklərdir. Son 5 il ərzində Azərbaycanda demək olar ki, narkotiklərin qəbulu cavanlar tərəfindən ən çox cənub bölgələrində. Cənub bölgələrini mən layihəni götürəndə rayonları götürdüm. Lap qabaqlar mən Masallı, Lerik, Astara, elə mənim o mövzuda layihəm olubdu. O zonanı götürmüşdüm. Ancaq son zamanlar mən bildim ki, infeksion xəstəliklərdən narkomaniya Gəncə də bura qarışıbdı. Gəncədə də var. Və eyni zamanda Sumqayıtı götürdüm. Sumqayıtda da var. Narkomaniya çox yayılmışdır. Bizdə ən çox narkotik maddələri qəbul edən yaş həddindən asılıdır. Çox yaşlılar az təsadüf olunur. Ancaq cavan uşaqlar, məsələn, Sumqayıtda mən apardım layihə bir neçə il bundan qabaq, bir 3 il bundan qabaq. Peşə texniki məktəblərində cavanlar arasında belə 3-5% təsadüf edilirdi məktəblilər arasında. Ən çox 25-29-35 yaşında gənclər narkotik maddələrdən istifadə edir. Bura bilirsiniz də, qaşışdı, ondan sonra morfidi, kokaindi, bunların istifadəsi yayılmışdır. Yeni yetmələrin və gənclərin narkomaniyaya düçar olmasında və ölüm həddinə gətirib çıxarılmasında nəinki olduğu mühit, valideynlərin də özlərinin günahları var.
Valideyn təsadüfən bilir ki, öz evladı narkotik maddədən istifadə edir və bunu gizlədir. Bax, bu layihəni rayonlarda aparanda mən təbliğatı apardım və həkimləri, bütün mərkəzi klinikanın həkimlərini, tibbi bacılarını və hətta xəstələr də yığılmışdı. Söhbət aparanda xahiş etdim ki, əgər belə bir hallar rast olunursa, gizlətməyin. Bunu anonim şəkildə siz aparıb qeydiyyata qoya bilərsiniz və anonim şəkildə müalicə eləyə bilərsiniz. Əgər siz gizlətmiş olsanız, sizin evladınız da bir sağlam evladı həmən narkotik maddəni əldə etmək üçün sağlam bir ailəni bədbaxt eləyə bilər onun evladını. Nəyə görə əldə eləsin onu, həmi ona xəlvət gətirsin, versin, həmi onu zədələsin, həmi özünü. Deməli, bu narkotik maddəni qəbul edən gənclər birinci növbədə cinayətkarlığa əl atmış olurlar. Bunlar cinayətkar sayılırlar. Bunlar başa düşmürlər ki, narkotik maddəni qəbul eləyəndə bunların orqanizmasında çox dərin dəyişikliklər gedir. Narkotik maddələri qəbul eləmək hardan başlayır? Birinci siqaretdən. Uşaqlar məktəblərdə, bax, 5 nömrəli məktəbdə tədbir aparanda 170 nəfərə qədər tələbəni aktiv zala yığmışdım müəllimlərlə bir yerdə. Broşurlar var, broşurları alarsınız, oxuyarsınız və özünüzə bir nəticə çıxardarsınız. Zəbzə xanım, çox sağ olun. Qısa da olsa, yenə deyirəm, sizi dərsdən uşaqları ayırmamaq üçün sizin elədiyiniz müraciətə müvafiq olaraq heç olmasa, az da olsa bunları məlumatlandırır. Çox sağ olun. Uşaqlar, suallarınız mənə deyin görüm, siqaret çəkmək yaxşı şeydir ya yox? Əlinizi qaldırın, çəkmək yaxşı şeydir, qaldırmayın. Pisdirsə də əlinizi, bax, anonim sürətdə, əlinizi qaldırın. Siqaret çəkmək pisdirsə də əlinizi qaldırın. Orada qeyri-hökumət təşkilatının deməli kuratoru Gül Sabah müəllimə də iştirak elədi. Həmən tədbirdə mən kompüterə verdim ki, filan yerdə, filan vaxtı tədbirdə 5 nömrəli Samir Hacıv adına, milli qəhrəmanın adınadır məktəb. Orada mən uşaqlara başa saldım ki, ola bilsin ki, siz təsadüfən siqaret çəkirsiniz. Siqareti çəkməyi nədən başlayırsınız? Biləsiniz ki, oğlanlarımız məktəbdən kənar çıxaraq yerdə bir siqaret görəndə fikirləşmir ki, bu kimin ağzından gəlib düşüb, kim bunu çəkib, burada nə infeksiyası var, tez götürür, onun başını bir balaca təmizləyib, yanacaq axtarır bunu yandırmaq üçün. Yandırır və başlayır çəkməyə və yaxud da kağız arasına, qazet arasına qurumuş yarpaqlardan özü üçün balaca bir siqaret düzəldir və başlayır çəkməyə. Bax, bu tüstü, bu siqaretin tüstüsü ilk olaraq sizi get-gedə alışdırır. Bir dəfə çəkirsiniz, xoşunuz əlir, iki dəfə çəkirsiniz, xoşunuz əlir, sonra valideynə çevrilirsiniz siz valideynin cinayətinə, valideynin cibinə girirsiniz, valideyninə xəlvət pul götürürsünüz. Mən düzdü başladım narkotikdən, ancaq narkotikin başlamamışdan əvvəl siqaretdən başlanılır. Hər şey siqaretdən gedir. Daha yüngül formadan. Bəli, get-gedə bədəndə nikotin artır, tələbatın artır. Bir bir siqaret, sabah 2 siqaret, bir aydan sonra 5 siqaret, 5 aydan sonra 3 paçka siqaret çəkirsiniz. Başa düşmürsünüz ki, beyində qan damarlarının sıxılması, göz sinirlərinin zəifləməsi, əsəb sisteminin pozulması, boğazınızda, ağciyərinizdə
narkotikin, yani nikotinin, o da narkotikanın bir növüdür, toplanması. Ağciyər sistemi sistemindən çıxır, tənəffüs sistemi pozulur. Bronxitlərin əmələ gəlməsi, oynaqlarda ağrıların olması, yuxusuzluq, əsəbilik. Bağırsaq sistemində mədə bağırsaq sisteminin funksiyasının pozulması, yemək həzmin pozulması. Bu azdır məyər. Bu böyük bir fəlakətdir, böyük bir bəladır. Bax, bu siqaret sizə bunu verir məktəbdə. Bəs böyüklər, böyüklərin siqaret çəkməyi dayandırıb soruşursan, mən layihə ilə əlaqədar onlardan soruşmuşam, niyə hamınız siqaret çəkirsiniz? Dərdimiz var. Sosial vəziyyətimiz yaxşı deyil. Məyər siqareti çəkəndə sosial vəziyyət düzəlir, cibinə pul gəlir. Əksinə, sən ona xərc edirsən, pul verirsən, uşağının çörək pulunu verirsən. Günə 3 başqa siqaret sənin evinin ən ucuz siqaret 1 manat 70 qəpikdir. Nazik siqaretlər. Sən evinin 3 günlük çörək pulunu 1 günün içərisində 3 başqa siqaretə verirsən. Qaldı qocalarımızdan soruşuruq, deyir, qoca nənələrimiz çəkirdi tütün, qaylan. Qaylan ən ziyanlı bir şeydir. O qaylan, qaylan xanalar var. Görürsünüz ki, Bakı şəhərində qaylan xanalar açılır. Mən orada getmişəm, orada da çəkiliş aparmışam. Birinci siqareti çəkmək əllə daha xeyirdir. Nəinki? Güya xeyirdir, dırnaq arası. Güya o qaylan. Qaylandan düz gedir ağciyər alveollarına. O tüstü, o zəhər. Müxtəlif otlardan güya. İncil qaylanı, gül xətmi qaylanı. Əslində bunlar hamısı zəhərli, hamısı zəhərli maddələrdir. İnfeksiyon xəstəliklərdən hansı regionlara əhatə eləyirdi sizin layihəniz? Mənim layihəm, deməli, Bakıda, dedim 5 nömrəli məktəb, Bakıda bütün bərbərxanalar, bütün deyəndə 4 bərbərxanada olmuşam. Niko bərbərxanasında yoxlanış aparmışam, onlara bukletlər vermişəm, onlara plakatlar vermişəm. Özlərinlə söhbət aparmışam, hətta instrumentlərini də yoxlamışam. Öz o qədər təmizdir ki, instrumentləri sürmədən çıxardanda dedi, bizim instrumentə ehtiyacımız yoxdur. Dedim, niyə bala? Dedi, hər gələn özündən instrument gətirir. Deməli, bunları kimsə marifləndirir. Mən də çox marifləndirirəm. O cümlədən öz aləmi də, qonşularımızı da, işçilərimizi də, hərənin, hər kişinin özünün iz qırxanı, saç qırxanı olmalıdır. Özünlə aparıb gətirilməlidir. Nəyə görə? İnfeksiyon xəstəliklərdən ən çoxu yayılması hepatitlərdir. Ağır forması. Ağır formalı hepatitlər. Hepatit özü ağır bir xəstəlikdir. Orada gedir hepatit A, yüngül formadır. Ümumiyyətçi, hepatitlər deyəndə qaraciyərin özündə də pozğunluq gedəndə deyirlər hepatit. Hepatit B, hepatit C. Ən ağır forması hepatit C-dir. Hepatit B, o da ağır sayılır. Onun yoluxma mənbəyi hər yolla olur. Dəsmalla, diş sotkusu ilə, öpüşməklə, tüpürcəklə, boş qapla, ləvazimatlarla, əllə, qanla, ancaq hepatisi yalnız qan vasitəsilə keçir. O necə keçir? Ya qan köçürmə, donorlardan qan köçürmə, ya hepatisi varsa da, adi məişət xidməti evlərində keçibsə də buna, öydəkilərə əli kəsiləndə, əgər anasının, ya bacısının, ya atasının əlində çapıq varsa, onun qanı ora daxil olanda, ya inyeksiya vasitəsilə poliklinikalarda
şprislər vasitəsilə, ya diş poliklinikasında instrumentin kifayət qədər sterilizasiya olunmaması nəticəsində bir xəstədə dişini çəkir, onu yaxşı sterilizasiya eləmir, ya endoskopiya zamanı lizinə qoyulmalıdır aparatura, sterilizasiya olmalıdır 25 dəqiqə müddətində, yoxsa endoskopiya eləyib 5 dəqiqə aparatı qoyub, həmən şlankı təzdənən o bir xəstəni endoskopiya eləmək olmaz. Bizim respublikada hələ mən belə şeyə rast olmamışam. Çünki yoxlamışam da, görmüşəm də, özüm də dəfələrlə endoskopiya olunmuşam. 20-25 dəqiqə xəstə gözləyir ki, tam sterilizasiya olunsun instrument sonra. Çünki həkimlər də qorxur. Ancaq hepatitlərin sayı get-gedə artır. Elə hamıyı nəzarət eləmək olmaz ki. Səhiyyədə hamına nəzarət olunsa, gərək onda hər bir həkimin yanına bir revizor qoyulsun. Yoxlasın sanepidstansiyadan görün bu necə işləyir. Ona görə də hər bir nəfərin yanına bir nəfər qoymamaq üçün Səhiyyə Naziri tərəfindən kurs təşkil olunur. Sağ olsun Səhiyyə Nazirimiz Oqtay Şirəliyev, bu barədə onun işçiləri çox gözəl təşkil eləyiblər. 3 aydan bir həm tibbiçilərini, həm həkimləri kursa göndərirlər. O deyir, povışenie kvalifikasiyi. Eyni zamanda səhiyyənin qayda qanunlarını öyrədirlər. Və həkimlərin tam savadlı və tibbiçilərinin tam savadlı olması üçün test imtihanlarının keçirilməsi çox gözəl nəticə verir. Çox gözəl. Həkimlər uzun müddət elə olur ki, tənbəllikdən açıq bir kitaba baxa bilmir. Ancaq 2000 suala qədər öyrənir və onun bütün qaydasını öyrənir səhiyyənin. Ona görə də səhiyyədə irəliləyiş var və addımla irəli gedir. Bu layihəm mənim olub Bakıda məktəblərdə, bərbərxanalarda, Saraçlı böyük yeməkxanadır. Gürcüstanın yeməkxanası Saraçlının bütün işlətdiyi qabların hamısından yoxlayıb keçirmişəm yoxlanışda sterilizasiyasını. Görüş kafesində görüş restoranıdır. Sumqayıtda doğum evində, qadın məsləhətxanasında, mərkəzi xəstəxanada. Olmuşam Şamaxı şəhərində, mərkəzi xəstəxanasında, doğum evində və birləşdirilmiş hamısının bir yerdə, qadın məsləhətxanasının həkimlərində. Olmuşam Gəncədə tibb texnikumunda və Gəncə Dövlət Texnologiya Universitetində. Bu tədbir Gəncə Texnologiya Universitetindədir. Mən bütün tələbələri yığdım. Burada görünür tələbələr, demək olar ki, 150-200 nəfər aktiv zalda tələbə var idi. Yuxarı kurslar, aşağı kurslar. Bunu təşkil eləyən Gəncə Texnologiya Universitetinin tədris üzrə müdiri və Gəncə Texnologiya Universitetinin fəlsəfə kafedrasının müdiri. Bunlar iştirak elədilər və bütün müəllim heyəti, hamısı iştirak elədilər. Orada mən həm narkomaniyadan danışdım, həm siqaretdən danışdım, həm hepatitlərdən danışdım. Hepatitlərin hətta müalicəsində dedim, son zamanlar hepatitlərin müalicəsi tapılıb, tam müalicə olunur hepatitlər. Son zamanlar, düzdür, mən bunu deməməliyəm, mən mübarizə yollarını deməliyəm. Ancaq yenə deyirəm, sovalci, təzə dərmandı, pegindron, pegasislə müalicə gedirdi, indi sovalci ilə gedir. Raviviron tabletkasıdır. Xəstə bunu 3 ay, 3 qarubqa, hərəsinin içində 28 tabletka xəstə qəbul edir. Hər ay qanı yoxlanılır, deməli, genotipə yoxlanılır, əvvəlcə genotipi təyin olunur, yüklənməsi və genotipi.
iki dəfə mənfi çıxırsa, üçüncü dəfədə bu tabletkaları qəbul edəndən sonra mənfi çıxırsa, gepatit müalicə olunur. Qaraciyər tam sağlam olunur. Müalicəsi də aspul aparınır. Bu da vəsait tələb eləyir. Səhiyyə Naziri tərəfindən gepatitlərin müalicəsi Semaşka xəstəxanasının infeksiyon şöbəsinə haval edilib. Mən layihədə yazmışam Bakı şəhəri, Şamaxı şəhəri, Sumqayıt, Gəncə şəhəri. Bu layihə çərçivəsində 4 adını çəkdiyib. Hamısını ilə də tədbirləri, profilaktik tədbirləri, sanitar qaydaların qorunmasını, həkimlərin sterilizasiyasını, marifləndirmə yolu ilə, yalnız marifləndirmə, marifləndirmə və marifləndirmə. Onunla biz infeksiyaların qarşısını ala bilərik.